Salam gənclər, hər vaxtınız xeyirli olsun. Bugünkü videomuz sizdən gələnlər rubrikası adı altında psixoloji və risk idarəsinin ikinci hissəsi olacaq. Ötən dəfə Instagramda hekayəmdə paylaşdığım hansı ki sizin tradingdə psixoloji və risk idarəsi sayəsində çətinlik çəkdiyiniz mövzuları qeyd edəsiniz və onları mən bugünkü videoda cavablayacağam. Instagram hesabımı da takip eləmirsənsə, link aşağıda da girib takip edə bilərsən. Hər gün maraqlı paylaşımlar və aldığım tradeləri orada paylaşıram. Okey. Elə isə keçək ilk suala. İlk sual budur. Sizə binary yoxsa forex? Əlbəttə ki forex, yəni qumar oynamaq istəmirsənsə, forex və ya futures və ya kripto fərq etmir. Binary options nəyə qumardır, nəyə görə trading deyil, nəyə görə heç kimə tövsiyə eləmirəm, yəni qumar olduğunu zaten deyirəm. Bunu ötən dəfə paylaşdığım Binary Options qumardırmı videosuna girib geniş şəkildə izləyib baxa bilərsiniz. Orada hamısını qeyd etmişəm. Daha burada qeyd etməyəcəm bütün səbəbləri. Sadəcə qısa olaraq deyə bilərəm ki, əlbəttə ki forex ikisi arasında yenə də və ya futures və ya kripto fərq etmir. Onlardan birini götürə bilərsiniz. İkinci sual belədir ki, balansı qorumaq üçün neçə faiz ilə işləməyə girmək yaxşı olar? Burada sizin fon hesabımı yoxsa real balansımı istifadə etdiyinizə görə dəyişir. Əgər fon hesabı istifadə edirsinizsə, 10.000 dollarlıq bir forex fon hesabı olduğunu varsaysaq, bunun %5-i günlük drawdownda əksəriyyətində, %10 isə ümumi, yəni total drawdown sayılır. Və sizin əməliyyat başı risk edəcəyiniz məbləğ 0.5 ilə %1 arasında dəyişməsini tövsiyə edərdim, əgər fonda isəniz. Yəni belə olanda çünki daha normal istiqrar irəliləyirsiniz, əgər strategiyanız da yaxşıdırsa bu arada. Çünki əgər sizin strategiyanız %30, %40 win rate'dir və arar miqdarı ona görə düşükdür. Məsələn 1.5 ar %40 win rate'li bir strategiyadırsa sizin uğurlu olma ehtimalınız yoxdur. Çünki 1.5 arın zaten 0 gəlində sizin %40 olmalıdır. Yəni burada artıq siz zaten komissiya və ya spread ödəyəcəksiniz deyə uğurlu olmanız mümkün deyil. Strategiyanız yaxşıdırsa, bəli, ortalama olaraq 0.5 ilə %1 arası əməliyyat açmağınızı tövsiyə edərdim. Əgər real balansda trade edirsinizsə, məsələn, əgər sizin balansınız 1000 dollardırsa real olaraq, bunun təxminən 50 dolları ilə əməliyyata girməyinizi tövsiyə edərdim. 50 dollar və ya 100 dollar ola bilər, 50 dollar daha yaxşıdır. Əslində dediyim kimi, buradakı 1000 dollarla forex fon hesabındakı 10.000 dollar eyni miqdardır. Nəyə görə? Çünki real balansda sizin əlinizdə 1000 dollar var, fon hesabında isə 10.000 dolların 10% var sizdə ümumi olaraq. Bu da eləyir 1000 dollar. Və siz zaten 10.000 dolların 1% əməliyyata girsəniz bu 100 dollar edir. Yəni sizin 10 dəfə itirmə şansınız var ki, əslində mənim ilk videom olan psixoloji və risk idarəsində demişəm. Stop olandan sonra 3 dəfə və 2 dəfə stop olduqdan sonra riski yarıya düşürtmək hər zaman daha yaxşıdır. Yenə də biz ortalama kafadan 10 dəfə deyək ki, sizin stop olma haqqınız var. Real balansı da eyni məbləğ 50 və ya 100 dollar arası girsəniz, sizin 10 ilə 20 arası stop olma haqqınız olacaq. Ona görə real balansda 1000 dollar hesabından isə 50 dollarla 100 dollar arası, təcrübəniz azsa 50-dən yüksək girməyin. Fon hesabınızsa yenə təcrübəniz azsa 50-60 dollardan yüksək girməyin. Bəs real balans da aşağıdırsa nə edəcək? Siz məsələn real balansınız 100 dollardırsa, burada artıq risk idarəsi daha azalır. Burada siz 10 dollarla və 5 dollarla əməliyyata girməli olacaqsınız. Bu da sizin balansı böyütməyinizə böyük problem yaşadacaq. Nəyə görə? Çünki siz əgər ortalama olaraq hər 10 əməliyyatdan 7-sini TP olursunuzsa, varsayım verək, 10 əməliyyatdan 7-si TP bu sizi çox da aparmayacaq. Çünki 10 dollar və ya 5 dollar risk etdiyiniz nəzərə alsaq, üst-üstə 3 dəfə stop olunar, balansınızın təxminən %30 ilə %15 arası gedir. Yəni bu hər nə qədər 1000 dollarda faiz olaraq götürəndə 1000 dollarda 850 ilə 700 dollar arası məbləğinizi qaldığını desək də 100 dollarda bu rəqəm 70 ilə 85 dollar arasıdır. Yəni faizlə götürəndə bəli eyni itkir, amma rəqəm cəhətdən sizi daha çox məyus edir. Nəinki yüksək balansda. Ona görə tövsiyə edərdim ki, aşağı balanslarda risk idarəsini çox da baxmayasınız. Yəni məsələn 50 dollarınız var, 100 dollarınız var. Ortalama 5-10 dollar ortalamaya girə bilərsiniz. Tam dəqiq hesablama və s. O artıq biraz açığı çox da insanları xoşbəxt eləmir. Yəni aşağı balanslarda arar yox, pips tərzinə etməyiniz, yuxarı balanslarda isə arar tərzinə etməyinizi daha çox tövsiyə edərdim.
Bəzi traderlar deyirlər ki, uğursuz strategiya yoxdur, işin 70-80% psixologiyadır. Bu düzdürmü? Gənclər, gəlin belə bir bənzətmə eləyək ki, bu məncə hər şey üçün daha başa düşülən olacaq. Sizin strategiyanız sizin avtomobiliniz olsun. Psixologiyanız isə sürəti tab gətirmə qabiliyyətiniz və rolun başına oturanda keçirdiyiniz hisslər olsun. Belə düşünün, iki dənə sport maşın var. Məsələn, deyə bilərik bir tərəfdən McLaren, bir tərəfdə Bugatti və yaxud fərq etmir, biraz daha aşağı deyək. Adicə BMW M5-dən götürək, məsələn, Mercedes S60 AMG-ni məsəl üçün deyirəm. İki dənə yüksək səviyyəli maşındır. Sedan amma sport maşınlardır, sport səviyyəsində. Bu ikisi də sürətli maşındır, amma ki sənin bunu idarə etmək psixologiyan yoxdur. Amma bunlar çox yaxşı maşınlardır. Yəni bunu çox yaxşı strateji olaraq düşünün. Amma bunların sürəti 350-dir, lakin sənin bunu idarə etmə kimi bir qabiliyyətin yoxdur. Çünki sən o yüksək sürətə tab gətirə bilmirsən və ya komfort istəyirsən, komfort ola bilmirsən, qorxursan, bu tip bir məsələlər ola bilər. Bu artıq insan özünə asılıdır. Müəyyən qədər inkişaf etdirsə də, amma bir yerdən sonra həqiqətən tab gətirə bilmir. Amma sənin əgər əlin altında ortalama olaraq bir plug-in hibrid 20-25 min manatlıq bir ortalama aşağı səviyyəli bir maşın olsa, ekonom maşın. Və sən o maşını rahat şəkildə sürə biləcəksən, çünki bu maşında artıq sənin belə deyim, bir növ sürət problemin də olmayacaq, daha nisbətən rahat olmağa çalışacaqsan. Çünki əlində istifadə etdiyin maşın da daha aşağı səviyyəli maşındır, sənə daha uyğun maşındır. Yəni sən gücü qaldıra bilməyəcəksən, belə düşün. Və bu da gətirir axırı nəyə belə deyim, nəticə verir. Sənin əlindəki avtomobili, yəni əlindəki strategiyanı tam olaraq layiqincə istifadə edə bilməməkdən. Əgər sən, məsələn deyirəm, mikroskalpa uyğun deyilsənsə, mikroskalpdakı qazancı və ya oradakı rahatlığı, nisbətən rahatlıq deyərdim. Çünki əməliyyatdan tez gəlmə ehtimalı məsələləri və s. Onu görüb sən ora girmək istəyirsənsə, amma psixologiyan tab gətirmirsə, girmə və yaxud sənin qızıl kimi biraz çox hərəkətli, birdən-birə həcmli olan bir peyra sənin girməyə psixologiyan çatmırsa, girmə. Və yaxud ona uyğun strategiyalar istifadə edə bilmirsənsə, eləmə. Yəni, skalplar sənin üçün uyğun deyilsə, eləmə. Mikroskalplar, day trade belə uyğun deyilsə, eləmə, keç swingə. Yəni, bu səndən asılıdır və yaxud sən spot sevirsən, futures ümumiyyətlə sənlikdir, eləmə. Trade'in minlərlə növü var. Yəni onlardan biri yəqin ki sənə uyğun olar. Uyğun olmasa artıq trade həyatını yəni unut. Məsələ budur. 70-80% psixologiya deməzdim, amma belə 60-50-60 deyərdim bəlkə də. Çünki orada strategiya var, risk idarəsi faktoru girir işin içərisinə və sənin o anki belə deyim, ora bazara baxışın da çox böyük bir rol oynayır. Psixologiya hər şey deyil, amma çox şeydir. Amma 70-80% qədər deməzdim. 50-60 maksimum mənə görə. Yəni uşaqlar analiz edin, əsas o düyməyə basa bilmirsinizsə, fiziksiyada bu batdı. Onu deyim, yəni. Hər şey analizdə okeydir. Gəliniz burada sell və ya buy basa bilmirsə batdı yəni. Ona görə bəli böyük bir hissəsidir, amma hamısı deyil. Öz büdcəmizi istifadə edərkən büdcə idarəsiniz olmalıdır hər trade üçün. Bunu əslində bundan bir sual öncəki sualda cavablamışam ki, real balans necə olmalıdır. Aşağı balanslarda pips dəyəri qədər baxın, yəni lotu ona görə açsın, yuxarı balanslara arar dəyəri qədər baxın. Ortalama olaraq %5 ilə %10 arası risk etməyinizi tövsiyə edərdim. Əgər təcrübəniz azsa %3 ilə %5, təcrübəniz çoxdursa %10-a qədər risk edə bilərsiniz. Deməli, sualda deyilir ki, IST bir ay çox uğurlu oldu, sonra heç nəyi dəyişdirmədiyim halda uğursuzluq yarandı. Səbəbi nə ola bilər? Əvvəl olaraq bunun səbəbləri nədir? Gəlin araşdıraq. Bu ümumiyyətlə çox yayılmışdı bazarda, yəni şəraitin dəyişməsini heç gözləmirlər və yaxud bazardakı özlərinin psixologiyasının dəyişməsini də heç saymırlar. Yəni sən heç nəyi dəyişdirmədiyin strategiyalar ola bilər, amma psixologiya da dəyişə bilər. Bu nəyə görə ola bilər? Məsələn, həcmin artıb azalmasına görə ola bilər, sezonlara görə. Məsələn, baxırsınız nisbətən mart, yanvar və yaxud bu aprel ayında həcm daha çox olur, nəinki artıq yay aylarında həcmin daha az olmasına doğru gedir. Həcm daha az olduqca bütün strategiyalarda ümumiyyətlə win rate məsələsi azalır, çünki işin əsası həcmdir. Yəni belə düşünün, yanacaqdır. Yanacaq olmayandan sonra siz hansı maddəni, daha doğrusu necə cür yandırırsınız, onun fərqi yoxdur. Əsas yanacaqdır.
Və burada da dediyim kimi IC-nin daha sonra işləməməyinin səbəblərindən biri bu ola bilər. Bazarın dinamikasında dəyişiklik baş vermiş ola bilər. Və yaxud həddindən artıq özünə güvən də baş verə bilər. Məsələn, sən düşünə bilərsən ki, ilk uğurdan sonra bir neçə ilk ay uğurlu oldun, çox yaxşı. Düşünürsən ki, artıq əla, mən daha yaxşıyam, eqon ola bilər. Eqolu insan ola bilərsən və eqon birdən-birə başlayır böyüməyə ki, bəs artıq mən daha əlayam və diqqətin azalar, qaydaları daha esnədərsən, yəni sərbəstləşdirərsən. Amma bilmədən bunu eləyərsən, yəni istəmədən və ya bilmədən bunu sənə eqon, səni tatmin etdirmək üçün eləyər. Burada da bunu görə bilərsən və ya digər səbəbi aşağı statistik bazardır. Yəni aşağı statistik bazar nədir? Yəni belə düşün, qısa periodda bir ay indi uzun period gəlsə də qısa period gələr əslində götürəndə bizdə. Yəni qısa bir periodda sən uğurlu olmağın ümumi overall uğurlu olacağın demək də deyil. Və yaxud belə də ola bilər. Yəni baxın, bankların və yaxud digər şirkətlərin böyümələrinə baxsaq, hər ay böyümürlər. Bəzi aylar hətta ildə bir neçə ay balacalaşırlar. Bu azalış nə deməkdir? Yəni kiçilirlər. Məsələn, tutaq ki, yanvar ayı %3 böyüyüb X şirkəti məsəl üçün də və fevral ayında bu %1.5 kiçilib. Yəni bu o demək deyil ki, həmin şirkət pis şirkətdir. Sadəcə olaraq ola bilsin nəsə requlativ yönetimlərdə dəyişiklik etməlidirlər və yaxud başqa şeylərdə ya da ki, fərq etmir. Yəni həmin ana ayaqlaşmalıdırlar. Fevral ayında bəlkə istəklər dəyişib. Bu da bazardır. Hər an dəyişə bilər. Hər an dinamikası dəyişə bilər. Ona adaptasiya olmaq, ona fokuslanmaq lazımdır. Və sən də bu növbəti uğursuz olan digər ayın normal olaraq ildə bir neçə ay uğursuz olacağın aya gəlmiş ola bilər. Mən belə fərq etmir. Traderlar belə, profitable traderlar hər ay şey olmur, profitə çıxmırlar. Əsasən bu swing traderlar, o daha çox day traderlar və scalperlar falan hər ay profitə çıxma elələri olur ki, sən o ay trade eləmir və yaxud mənfi olur, bir həftə, 2 həftə mənfi olur və bağlı digər 2-3 həftə baxmır bazara ki, artıq həmin ay onun üçün uğursuzdur. Yəni belə bir şeylər ola bilər, hər insan həyatında olur. Hər an yüksələcək deyilən bir şey yoxdur. Bəs bu məsələnin həlli necə eləmək olar? Əvvəl olaraq tövsiyəm trade jurnalı açmağında, əgər yeni başlamısansa, ki belə dediyin sualdan baxdım ki, yəni yeni başlayan birisinə oxşursan məncə və yaxud fərq etmir. Bir neçə il təcrübən də ola bilər də. Yəni bunları jurnalı qeyd etməyin, görünür halda eləməyin daha yaxşıdır. Əvvəl olaraq trade jurnalı açıb müqayisə eləməyindir. Yəni uğurlu olduğun dövrlərlə uğursuz olduğun dövrlər arasında müqayisə edib nəyi fərqli etdiyini və ya nələrdə fərq olduğunu tapmağındır. Sən hər şeyi eyni eləyə bilərsən, amma bazarın şəraiti eyni ola bilməz. Yollar eyni deyil ki. Hər yol biri düzdür, biri döngəlidir, digəri yolsuzluqdur. Hər anın öz adaptasiyası var. Yenə avtomobilə örnek verəcəm. Hər avtomobilin sürüş modları var. Sport, Sport Plus, yolsuzluq və s. və ilə axır. Bu da eyni şəkildə. Yəni bəlkə sən dediyim kimi yolsuzluq yerində Sport Plus sürmüsən, ona görə bu günə düşüb. Yəni bunu daha rahat qavrayasız deyə bənzətmə olaraq edirəm. Digər məsələsi dediyim kimi yenə bazar şəraitini öyrənməyindir. Bazar şəraitini öyrənməyin sənə mütləq şəkildə daha çox şey qatacaq. Yəni gözləməyin bir həftə trade açmayıb sadəcə olaraq bazarın artıq dinamikasının necə və hara yönlü dəyişdiyini baxmaqdır. Bir də bu range söhbətidir, trend söhbətidir. Bəlkə də sən range-ə düşmüsən həmin ay, bir range daxilində gedir və yaxud trend dəyişib, o da sənə təsir edə bilər. Çünki bir ay boyunca məsələn qalxan trenddə rahat setup tutmusansa, burada artıq range və akkumulasiya daxilinə düşmüsənsə günlükdə və ya həftəlikdə bu təsir edə bilər strategiyana. Bəlkə sənin strategiyan range daxili işləmir. Sadəcə trend yönlü işləyir və yaxud trendin birdən tərsinə dönür və bu səndə psixoloji olaraq bir adaptasiya olmamazlıq gətirib çıxara bilər. Bunların səbəbi çoxdur. Yəni bu imenna ICT və başqa bir modelin fərq eləmir. Bir ay uğurlu oldun, digər ay uğursuz oldun, bu pisdir demək deyil. Əksinə bu bir ay uğurlu olubsa və hətta çox uğurlu olduğunu qeyd eləmisən, deməli bu model işləyir. Sadəcə mən bunu həmin ay özümə uyğunlaşdıra bildim, amma bu ay özümə uyğunlaşdıra bilməmişəm. Yenə problem məndədir. Əsas birinci problemi özümüzdə görməliyik. Digər sualımız nədir? Yüksək arar söhbətləri. Əməliyyata girməyəcəyim analizə 20-30 zarar olur. Analiz məsələsiymiş. Amma əməliyyata girəndə stop oluram. Bunun səbəbləri nə ola bilər? Deməli, əvvəl olaraq burada emosional qərar vermək məsələsi var və bir də təhlükəsiz zonada trade eləmək. Bu nədir? Aydınlaşdırım.
Təhlükəsiz zonada trade eləmək məsələsi budur ki, sən baxırsan, sadəcə olaraq analiz edirsən, qrafikə məsələn, atıram, qrafik gəlir bu cür, gəlir. Sən artıq bura bir tool qoyursan və həmin tooldan deyirsən ki, bu buradan qalxar qoyub və gedirsən. Rahat olmağa çalışırsan. Bu niyə belə böyükdür? Sən nə ara belə böyükdür? Hə, məsələn qoyursan bunu belə daha rahat şəkildə tapmaq üçün. Məsələn, və ya trade almaq üçün qoyursan belə və gedirsən. Specialdə baxmırsan və ya sadəcə rahat olursan. Yəni, çünki itirəcəyin bir şey yoxdur burada. Amma əməliyyata girəndə real balans və ya fon fərq etmir. Orada artıq itirəcəyin bir şeylər olur deyə səndə bir emosiyalar yaranır və bu açığı trade cəmiyyətində traderlər tərəfindən istənməyəcək bir hissdir. Çünki sən əgər emosiyaları özü qatdırsan, uğurlu olma ehtimalın çox azdır. Emosiyalar səni obyektiv düşünməkdən subyektiv düşünməyə gətirib çıxarır və subyektiv düşünməyin də sənin uğurlu olmağında, daha doğrusu olmamağında belə vasitə təsir göstərir. Bəs bunun həll yolları nə ola bilər? Necə həll etmək olar? Əvvəl olaraq analiz əməliyyatın kriteriyalarını eyniləşdirməkdir. Sən sadəcə olaraq əməliyyata girmədiyin analizlərdə necə olursansa, necə rahat olursansa, necə belə deyim, bir növ vetsiz olursansa, eynisini fonda və ya real balansa girdiyin zaman tətbiq etmək lazımdır. Birinci, belə deyim, səbəb budur. İkinci səbəb demo rejimdə təcrübə eləməyindir. Bu məsələləri aldığın tradelər demo rejimdə təcrübə et. Əgər əlindəki miqdar azdırsa, birinci demoda təcrübə edib təcrübə etməlisən, təcrübələri yığmalısan. Daha sonra əlindəki balansı artırmalısan və daha sonra trade-ə daxil olmalısan. Proses belə olmalıdır. Bir də ki, checklist ola bilər. Yəni, checklist qura bilərsiniz və bu nədir checklist? Məsələn, əməliyyata girməzdən əvvəl bir bəndlərin olsun. Atıram, high time frame-də bura gəlməlidir, low time frame-də bunu görməliyəm. Məsəl üçün, 1 saatda FVK gəlməlidir, 5 dəqiqəlik TSNT görməliyəm, nə bilim, atıram, 3 dəqiqəlikdə OAP'zi görməliyəm, TPO-da bu olmalıdır, footprint-də bunu görməliyəm, delta change-də bu olmalıdır və s. və ilə axır. Bu tipli bir özünə checklistlər qursan, qıraqda hamısı tamamlanan zaman girsən əməliyyata. Birinci bunu əlbəttə ki, backtest etməlisən və ya backtest olmuş bir şeydirsə daha yaxşı. Və daha sonra artıq bunların hamısını eyniləşdirib aldığın əməliyyatdakı, yəni iki şəraitdə ikisini eyniləşdirib artıq real balansda və ya fonda daha yaxşı şəkildə əməliyyat aça bilərsən deyə düşünürəm. Gəldik ən çox verilən suallardan birisinə. Günə bir trade psixologiyasını necə oturda bilərəm, necə tənzimləyə bilərəm? Günə bir trade psixologiyası əvvəl olaraq 3 faktordan asılıdır. Səbir, intizam və fürsət bolluğu. Daha doğrusu fürsət bolluğunun illüziyası deyərdim. Yəni sənə fürsət verəcək psixologiyası. Bunun düzdür. Mən insan kimi biz də istifadə edirik ki, günə ən azından bir setup verə bilir model. Olur, time-based modellərin riayəti olur. Amma o günə bir trade məsələləri time-based olmadığı vaxtları təəssüf ki olmur. Nəyə görə? Time-based modellər, yəni zamana dayalı modellərdə siz əyləşib sadəcə olaraq bir neçə saatlıq Silver Bullet olsun və yaxud Cəhənnəm dalğası, Health Wave və yaxud 934H Pursuit model bu tipli modellərin standart saatları olduğuna görə siz bu saatlara oturub rahat şəkildə baxıb bazara belə deyim, necə deyirlər, təsdiq alıb trade edə bilirsiniz. Ancaq ki, time-based, yəni zamana dayalı olmayan setuplar olanda siz səhərdən axşam oturursunuz ekranda, verməyə də bilir. Və dəli olursunuz, açıqcası deyirsiniz ki, mən 5-6 saat oturdum, 6 saatım, 7 saatım itirdim, bu mənə setup vermədi. Ən azından zamana dayalı modellərdə maksimum 1-2 saatınız itirsə, zamana dayalı olmayan modellərdə 5-6 saat, hətta 1 gününüzü total itirə bilirsiniz ki, bu sizin psixologiyasına ciddi təsir edə bilər. Buna görə ilk tövsiyəm time-based modellərə yönəlməyin olacaq. Əgər bu tür bir psixologiya istəyirsənsə özündə. Digər bir məsələ post-trade jurnal tutmaqdır və ya ritualı yaratmaq, jurnal tutmaq fərq etmir. Bu nə deməkdir? Bir əməliyyat oldu, məsələn, ondan sonra təhlil et əməliyyatı, yaz və çıx. Bizim burada 2 dənə faktorumuz var da, bir əməliyyat verdi, aldıq, qutardı getdi, bir də əməliyyat gözləyir, vermir. Birinci əməliyyat verdi, aldıq məsələsinə baxaq, əməliyyat verdi, aldım və bağlı ekranı çıx. Bu sadəcə okey demək. Bəs bunu eləmək üçün eləməliyəm, qaydalar yazmalısan. Günə bir trade limitini öz strategiyanın daxilində
bir qayda şəklində qoymalısan ki, və mən bunu alacağam, çıxacaq. Bunu belə düşünün, siz e, diyetdəsiz və diyetdə olan zaman yenə rasionalınız necə olur? Qida rasionalınızı dəyişdirirsiniz. Eynilə. Çünki özünüz dəyişməlisiniz. Bunu da elə eləyin. Dəyişmək istəyirsinizsə, dəyişikliklərə məruz qalmalısınız. Yəni bu biraz daha çox absurd və ya rahat cümlə kimi çıxa bilər, amma bunun əslində əsası budur. Bu qaydaları dəyişdirək də. Əgər günə bir trade qaydası falan yoxdursa və yaxud dediyim kimi zamana dayalı bir model deyilsə, bunları mütləq şəkildə dəyişdir. Yəni qısacası demək istədiyim nədir? Yəni keyfiyyət kəmiyyətdən çox böyükdür. Yəni bu keyfiyyət böyükdür, kəmiyyət belə düşünə bilərsən. Yəni bir düzgün trade onlarla impulsiv, onlarla bir həcmli və həcmsiz tradedən çox daha yaxşıdır. Ən azından biri olsun, bizim olsun tərzinə gedə bilərsən. 3000 dollar balansla avro dollarda max neçə lot alım və satım olar risksiz. İlk başda risksiz sözü yoxdur. Tradedə, ümumiyyətlə heç bir biznesdə yoxdur. Trade bir biznesdir. Risksiz sözü yoxdur. Risk az ola bilər deyə bilərsən. Məsələn, 3000 dollara sənin trade növün hansıdır? Sən scalpersan, day tradersan, swing, positional, bu dəyişir yəni. Sənin day trader olduğunu nəzərə alsaq, ortalama olaraq stopunun 100 pips olduğunu nəzərə alsaq avro dollarda təxmini olaraq. 100 pips stopda isə sənin əməliyyat başı risk edəcəyin məbləğ 5-10% demişdik. Gəl biz bunu 5%, hətta ya bunu 3% eləyək, 90-100 dollar tamamlayaq. Əməliyyat başı 100 dollar risk edirsənsə, 100 pipsi bir stopda sənin lotun 1 lot olmalıdır. Yəni təxminən 1 lot. 1 lot, 1.2 lot, 1.1 lot bu cür lotlarla işləyə bilərsən. Əgər day tradersansa, scalpersansa, əlbəttə ki, bu rəqəm dəfələrlə artacaq. Çünki sənin stopun 30-40 pipsdirsə, sənin artıq 100 dollarlıq bir risk üçün belə deyim, asacağın lot minimum 2.5-3 lot arası olmalıdır. Yəni bunlar dəyişir. Buna görə əvvəl olaraq az risklə daxil olmaq istəyirsənsə, birinci trade strategiyanı və trade növünü təyin etməlisən, sonra ona uyğun stoplarla artıq lotları qoyub işləməlisən. Amma dediyim kimi, max pilot tövsiyə edərdim, təcrübən azsa, day tradersansa. Gəldik ən baba problemlərdən birisi olan stres məsələsinə. Deməli, dostumuz sual verir ki, işləm take profit olana qədər stres oluram. Arar ən az 5 arardı. Bir də ki 5 işləm TP olanda, 2 işləm stop loss olanda stres oluram. Yaxşı, deməli, burada bizi nə görür, gözləyirik və ya burada bizi nə görür yapışı? Bu sualda mükəmməlliyətçilik və ya egoizm. Mükəmməlliyətçilik deyərdik biz buna, başlayaq bir-bir hər şeyi ayırmağa. Mükəmməlliyətçilik nədir? Hər şey mükəmməl və 4-də 4 olacağını düşünmək. Bu cür baxa bilərik məsələyə. Mükəmməlliyətçilik bu qazancı itirmək qorxusuna qaynaqlanır. Yəni mən qazanmışamsa 100 dollar bunu bitirə bilmərəm və ya bunun 20 dollarını risk edə bilmərəm. Bəlkə də risk idarən yoxdur deyə qorxursan. Bu da başqa bir faktor da ortaya girən ki, burada artıq iki dənə fərqli məsələ ortaya çıxır. Bir, mükəmməlliyətçilik, bir də ki, risk idarəsi və risk faktoru ortaya çıxır ki, hansı ki, bunlar səni həqiqətən çox böyük şəkildə problem yarada bilər. Sən çox yaxşı araq tursan, dediyin qədərilədirsə, əgər əməliyyatların ortalama hamısı və ya çox böyük əksəriyyəti 5 ara həqiqətən davamlı şəkildə çox güclü arardır. Bunu davamlı şəkildə tutmaq hələm iş deyil. Amma ola bilsin uğur faizin yüksək deyil. Ya bu nə deməkdir? Düzdür, yazmışsan 5 işləmin take profit olanda 2 işləmin mesal olanda stres oluram. Əgər 5 ararda 5 işləmin TP olursa, yəni bu çox böyük bir şeydir. Amma mən bunu deyərdim, məncə uğur faizin yüksək deyil. Araya aldığın tradelər və psixologiyanı saymırsan. Uğur faizin yüksək deyil nə deməkdir? Məsələn, 4 əməliyyat atırsan, bunun 3 stop loss, 1 take profit olur. Düzdür, yekunda qazancda olursan. Bu ayrı məsələ. Amma 3 dənə stopun ardı-arda olanda bunun psixologiyasını daşıya biləcəksənmi və ya daşıya bilirsənmi, bunun özündə bir problem yaradır. Burada nə tövsiyə edərdim mən sənə? Səndə görürəm, sualdan gördüyüm qədərilə ola bilsin, dostum, səndə pul itirmək qorxusu var. Bunun üçün stop entrylərdən, yəni break-even'dan istifadə eləməyin çox daha yaxşı olar. Düzdür, break-even eləyib take profit getdiyi vaxtlar da olur. Burada da əsəbləşəcəksən ki, gəldi məni stop elədi, qalxdı TP-mi, amma ən azından pul itirməyəcəksən. Yəni break-even'lardan istifadə etməyin
və daha az itirəcəksən. Break-even'ları istifadə etməyini mütləq tövsiyə edərdim. Əgər bu cür bir psixoloji sorunun varsa, dediyim məsələlərdə həll edə bilmirsənsə, mükəmməlliyətçilik və eqoizmi kənara qoya bilmirsənsə, break-even'dan istifadə etməlisən. Yəni bu mütləq. Bəs yaxşı, bunların həll yolu başqa nə ola bilər break-even'dan başqa? Break-even indi bunun texniki tərəfini həll edə, bəs psixoloji tərəfini necə həll edə bilərik? Ya məsələn, əməliyyata girəndən sonra nəticəyə fokuslanma, yəni prosesi qiymətləndirə bilərsən. Həmin işə, prosesin gedişatına baxa bilərsən, ora fokuslana bilərsən ki, bu səni ən azından az da olsa qabağa atacaq. Digər bir məsələ isə take profit və isə qoyduqdan sonra qrafika baxmağındır. Çünki bu səndə emosiyanı artıracaq, bu səndə ekranda olan rəqəmlər sənin beynində fırlanacaq və sən sanki o rəqəmləri cibindən çıxmış kimi fikirləşib tez bağlamağa çalışacaqsan ki, ay bağlayım, qoy çox zərər getməsin və ya ay bağlayım, qoy biraz qazanmışam, kifayətdir. Ona görə ekrana baxma. Hələ ki day tradersansa, onsuz da baxmırsan yəqin ki, day tradersansa bütün gün ekrana baxmağın ümumiyyətlə problemdir. Scalpersansa başa düşürəm, amma scalper olsan belə take profit stop loss qoy, lap bir ar kara keçsin, stop çək enteriyə, ekrana bağla, çıx get. Bu qədər sadə. Get işlərini gör, nə bilim, özünə vaxt ayır, çıx gəz, oyna, yemək ye, fərq etmir, bir işi gör, duş al. Yəni bu dəyişir. Day tradersansa option hər şeyi bağla, get bowling oyna. Ən yaxşısı, mənim ən çox sevdiyim aktivitetlərdən biridir. Bowling çox əladır. Yəni stresi də öldürür. Hətta bu təsdiqlənmiş bir şeydir ki, məsələn, nə isə vurmaq, dağıtmaq insanda stresi çox yaxşı öldürür. Ona görə bowling çox daha yaxşı olar. Məsələn, bu cür stressini və ya mükəmməlliyətçiliyini, əsəbini, qəzəbini oradan çıxmağın, oradakı fiqurlarda o daşları vuraraq açdırmaqdan çıxmağın çox daha yaxşı olar. Nəinki qalıb evdə ekrana baxmaq. Onun yerinə vurub bəlkə də ekranı sındıracaqsan bir gün. Ona görə özünü maddi olaraq da ziyana salma. Digər bir məsələ isə sonda qazanan mən olacam düşüncəsidir. Bu düşüncə bizim nəinki trade həyatında, sosial və belə deyim, mədəni mənəvi həyatımızda bizi çox pis şəkildə dala atır. Eqoizm, narsizm məsələsidir. Özünü bəyənmişlik və mükəmməlliyətçilik söhbəti. Ümumiyyətlə bu davranış biçimi bizi təəssüf ki, dala atır. Çox insanlarda mən bunu görürəm ki, bəlkə də əksəriyyətimizdə bu olub. Məndə də olub, hamıda olub bu. Əvvəllər olub, üstəsindən gələnlər olubsa nə gözəl. Mükəmməlliyətçilik məsələsi bizi çox dala atır. Məsələn, siz 3 həftə ardında stop ola bilərsiniz. Amma ondan sonra 2 ay TP ola bilərsiniz. Bu sizin uğursuz yox, uğurlu trader olmağınızı gətirib çıxarır. Sadəcə olaraq siz həmin zaman özünüzdə olmamısınız və ya bazarın dinamikasına uyğunlaşa bilməmisiniz. Bu normaldır. Amma yox, səndəki artıq 2 stop olanda işləm artıq stres olmaq, bu birbaşa eqoizmdir, bu narsizmdir. Da mükəmməlliyətçilikdir. Narsizmə çox girməsə də eqoizm və mükəmməlliyətçilik məsələsi gedir. Ona görə dediklərimi mütləq şəkildə elə və biraz da kitab oxu. Kitab oxumaq insanı sakitləşdirir. Ən azından musiqiyə qulaq as, kitab oxu və ya idman et, fərq etmir. Keçək sonuncu suala. Bu da yenə ən çox aldığım sualların biri olur şəxsidə. TP gözləyə bilmirəm, girişlərim qazanca keçən kimi bağlayıram. Əslində bu haqda belə az öncə danışdıq. Burada nədir? Burada iki məsələ var. Bir, qazancı itirmə qorxusu. Ay qazanmışam, qoyum cibimə çıxım gedim. Bir də ki, etibar çatışmazlığı və yaxud strategiyaya güvənməməzlik deyərdim. Əlindəki model və ya strategiyaya güvənmirsən, strategiyaya güvənməmənin də əsası ya back test etməmisən, çoxlu əlində data yoxdur, ya da ki, kimdənsə eşitmisən, uğurlu olduğuna inandığın birisindən eşitmisən, əslində heç o özü də uğurlu deyil. Ondan eşitmisən və ona güvənməyindəndir. Yəni özünün əlində heç bir real data olmamağındandır. Və yaxud o insan necə istifadə eləyir, qulağından, ucundan qulağına eşitmisən, amma tam olaraq bilmirsən. Yəni birinci səbəbi strategiyaya güvənməməkdir. Güvənməməzliyin arxasında dediyin səbəblər durur. Çoxlu əlində data olmaması və yaxud başqa birisindən görməyin, götürməyin, tam olaraq necə istifadə edəcəyini bilməməyin və s. bu tipli səbəblər ola bilər. Yəni bəs bu cür zəif psixologiyalarla necə biz üstəsindən gəlməliyik? Həll yollarımız nələrdir? Əvvəl olaraq planına, strategiyana, əlindəki modelə güvənməyindir. Bu güvənmək üstünə dediyim kimi mütləq şəkildə əlində data olması lazımdır. Forex Factory-dən giriş et və çoxlu back testlə əl və data yığ. Əsas budur. Digər bir məsələsi, belə deyim, yarı bağlaya bilərsən. Necədir? Məsələn, 3 aralıq bir trade almısan və ya 2 aralıq bir trade almısan. 1 ar kara keçdiyi zaman əməliyyatın yarısını bağlayıb stopu break-even seçib, yəni stop break-even edib, yəni
giriş nöqtəsini seçib ekranı bağlaya bilərsən. Bu daha yaxşıdır. Ən yaxşı optimal üsullardan biri odur ki, bunu mən bəzən istifadə edirəm. Əməliyyatın yarısını bağladın, stop enter edəcəkdin və ekrana bağla çıx get. Bu qədər sadə. Onsuz da gəlib səni stop eləsə və break-even stop eləyəcək və yarı ar çarda olmuş olacaqsan. Məsələn, 2 ar çarda olacaq yerinə 1 ar çarda olacaqsan, amma psixologiyan rahat olacaq. Ya TP olsa da 2 ar, yəni 1 arda yenə alacaqsan və 2 ar totalda yəni çarda olacaqsan. Düzdür, 1 arı yarısına bağlamaq, 1 ar orada bağlamaq, ola bilsin ki, siz düşünə bilərsiniz 1.5 ar çar filan. Yekunda rəqəm bizə 1.5 göstərsə belə, amma 2 ar olaraq biz onu götürürük psixologiyamızda. Yəni yekunda pul itirməmək və ya itirməmək deməyək də, daha itirə yəni daha az itirmək belə deyim. Yəni daha az itki ilə daha çox qazanc əldə eləməkdir. Əsas məqsəd budur. Ki bu da bizə zaten arar sistemini gətirib çıxarır. Buna görə dediyim məsələdir. Yarı-yarı eləyə bilərsən. 2 arlıq bir əməliyyatın 1 arında yarısını bağlayıb, break-even edib, qalanın TP-yə qədər saxlaya bilərsən. Və ya bu 2 ar olmasın, bu 5 ar olsun. 5 arlıq bir əməliyyatda 1 arda karın yarısını alıb, break-even edib, qalanın yuxarı keçimini gözləyə bilərsən. Gələr gəlməz də ki, zaten sənin əlində karın var. Bu qədər sadə. Yəni bunları ciddi şəkildə riayət eləsən, düşünürəm ki, bu psixologiyanın üstəsindən gələ bilərsən. Bu qədər. Və gənclər, suallarımız bitdi. Sizdən gələnlər psixologiya və risk idarəsi rubrikasının ikinci videosunun sonuna gəldik. İlk videonu bundan arası 4 ay əvvəl çəkmişdik. Biraz uzun video keçmişdi üstündən. Düşündüm ikinci videonu da çəkim və məncə uğurlu keçdi. Əgər tradinglə bağlı və ya psixologiya risk idarəsi tərəfindən isə suallarınız olarsa, mənə şəxsidən və ya kommentar tərəfindən yazmağı unutmayın. Əlimdən gəldiyi qədər cavablamağa çalışacağam. Elə isə videonun sonuna gəldik. Mən Mətin Arslan. Öyrənmədə qalın.